biz Şamaxı rayonu, Sabir qəsəbəsi, Alxanov adına tam orta məktəbinin qabaqcı şagirdləri siyahısına təqdim edilmiş, deməli 4 A sinif şagirdi Daşdiyeva Ayşən balamızın evini bağlayıq. Eyni zamanda bizim Ayşən balamız məktəb rəhbərləri tərəfindən qabaqcı şagirdlər siyahısına təqdim edildiyi üçün prezidentimizin və dahilərimizin şəkli olan çağdaş təhsil alıcı kitablarında, jurnallarında şəkil dərc edilib haqqında məqaləsi hazırlanacaq. Bizim Ayşən qızımız özünü təqdim eləsin, onu dinləyək. Adı, familiya nədir qızım? Daşdiyeva Ayşən. Kim qızı? Xəyal qızı. Şamaxı rayonunun hansı qəsəbəsində neçənci sinifdə təhsil alsan? 4A sinifinin şagirdisən. İnşallah böyüyüb hansı peşəyə sahib olmaq istəyirsən? İngilis dili müəllimi olmaq istəyirsən. Deməli, məktəb üzərində ən çox sevdiyin və ən çox dəyərləndirdiyin müəllimlərdən biri kimdir? Ramilə müəllimə. Deməli, müəllimə olmaqdan ötürü nə ilə məqalısınız ki, sabah? İngilis dili müəllimi olmaqdan ötürü. Daha çox çalışıb, əlası olmaq lazımdır, növbəti illərində də qabaqcıl şagird olmaq lazımdır ki, irəliyə doğru addımlayasan və gəlib xarici dil müəlliməsi təyin edəsən. Düzdür? Bəli. Bəli, məktəb üzərində ən çox sevdiyim müəllimlərdən biri kim idi dedin? Ramilə müəllimə. Bayaq müsahibimiz bildirdi ki, bütün təhsil sevər və təhsil verən müəllimlərini çox sevir, başda Ramilə müəlliməsi olmaq şərtilə. Eyni zamanda biz də təşəkkür edirik sənə gözəl qızı, minnətdarıq, uğurların daim olsun, ali məktəbə qəbul olasan, səsin bundan da ucalardan gəlsin və biz də çağdaş təhsil olaraq bütün təhsil sevər və təhsil verən müəllimlərimizə təşəkkürümüzü bildiririk, başda Ramilə müəllimə olmaq şərtilə. Sağ olasın. Sağ ol. Əziz izləyicilər, biz Şamaxı rayonu Sabir qəsəbəsi, deməli Alxanov adına tam orta məktəbinin qabaqcı şagirdləri siyahısına təqdim edilmiş 7C sinif şagirdi Aliyeva Tükəzban balamızın ev ünvanındayıq. Deməli 7C sinif şagirdi Aliyeva Tükəzban balamızın ev ünvanındayıq. Bizim deməli Tükəzban balamız rəhbər şəxslər tərəfindən qabaqcı şagirdlər siyahısına təqdim edildiyi üçün prezidentimizin və dahilərimizin şəkli olan çağdaş təhsil adı kitablarında, jurnallarında şəkil dərc edilib məqaləsi hazırlanıb. Tükəzban qızımız özün uca səslə təqdim eləsin, onu dinləyək. Adı, familiya nədir balan? Aliyeva Tükəzban, Usal qızı. Şamaxı rayonunun hansı qəsəbəsində, deməli, neçənci sinifində təhsil alırsan? Yeddinci sinifinin şagirdisən. İnşallah bizim gözəl qızımız böyüyüb hansı peşəyə sahib olmaq istəyir? Azərbaycan dili ədəbiyyat müəllimi. Müəllimi olmaqdan ötürü nə eləmək lazımdır bizim? Daha çox çalışmaq lazımdır və daha çox oxumaq lazımdır. Düzdür? Məktəb üzərində ən çox sevdiyim və ən çox dəyərləndirdiyim müəllimlərdən biri kimdir? Gözəl balam. Günaydın müəllim. Eyni zamanda müsahibimiz bildirdi ki, bayaq bütün təhsil sevər və təhsil verən müəllimlərini çox sevir. Başda Günay müəlliməsi olmaq şərtilə. Və biz də çağdaş təhsil olaraq bütün təhsil sevər və təhsil verən müəllimlərimizə təşəkkürümüzü bildiririk. Başda Günay müəllimlər olmaq şərtilə. Və xüsusən müsahibimizin gözəl bir, nurani bir babası var. Babası da bir xeyir dua versin. Babamızı da dinləyək. Adın, familiya nədir? Əliyev bəylər, deməli, xeyir dua versin bəylər müəllim bizim gözəl nəvəmizə. Dinləyək onu. Buyurun. Allah saxlasın. İnstitutda qəbul olsun inşallah. Amin inşallah. Deməli, bizim gözəl bir nənəmiz, Nurayın nənəmiz babamıza dəstək oldu, patişka elədi. İndi biz Nurayın nənəmizdə müsahibəmizi götürək, xeyir duası versin. Buyurun nənə. Hoş gəlmişsiniz. Səsi bundan da ucalardan gəlsin və bizdə amin inşallah uğurlara daim olsun, səsi bundan da ucalardan gəlsin. Çox sağ olun, təşəkkür edirik minnətdarım. Əziz şagirdlərimiz, əziz tələbələrimiz, əziz valideynlərimiz, biz çağdaş təhsil komandası olan müəllimlərimiz
Çəkdirlərimiz olan Sabah rayonunda, Sabah rayonunda Sabir qəsəbəsində olduq. Sabir qəsəbəsində bir neçə nəfər müəllimləri, şagirdləri, tələbələrimiz işləndirdik. Bu şagirdlərdən, tələbələrdən bir də bizim özəl tutulanımızdır. Tutula bir daha səni təbrik edirəm. Uğurlarım bol olsun. Ömür olsun ki, inşallah hər məktəbə qəbul olsun və yerə gedirəm səni içəyirik. Böyüyən az peşə sahibindəyəsiniz. Əziz əzizlərimizə, şagirdlərimiz, biz müəllimlər haqqlarını veririk, amma müəllimlərlə bərabər balaca balamızın yaxşı təhsil almasında onun valideynlərinin də vəziyyəti böyükdür. Onu bizi qarşılayan babasının adı, deyirəm sizə təqdim edirəm, adı nədir babanın? Arif bəy də dərin təşəkkür edirik, nəvələrinin yaxşı təhsil almasına əlindən gələn əsir gəlmir, ona görə təşəkkür edirik. Və o cümlədən də ata anasına da sağ olun. Atanın adı nədir? Amil bəy başqa dövlətdə çalışır, əllərin əziyyəti ilə, qabarı ilə sizi kimi gözəl balanın yaxşı təhsil almaq üçün, yaxşı vətəndaş olmaq üçün əlindən gələn əsir gəlir. Ona görə buradan atana da dərin təşəkkür edirik. Ananın adı nədir? Elbəniz xanım. Elbəniz xanım da dərin təşəkkür bildiririk. Sizin yaxşı təhsil almanızda, yaxşı vətəndaş kimi yetişməyinizdə əlindən gələn əsir gəlməkdən gələn sağ ol deyirik. Və bizə nə söz verirsən, bax bu gün 2024-cü il 24-25 may tarixidir. Nə bizə nə söz verirsən, gələcəkdə necə şagird, necə tələbə, necə övlad olmağa söz verirsən? Oxumağa və rəstəm olmaq üçün. Bəli, mən də çağdaş təhsil komandası rəhbər olaraq sənə uğurlar nailiyyət edilərik. Uğurlar olursun, nailiyyət edilərik. Sağ ol. Muradova Tunay, zəhmət olmasa adı bu sayadı bu, ata adı bu təqdim et. Murad qız, neçənci sinifdə oxuyursan? 6-cı sinifdə oxuyursan. Ən çox sevdiyin müəllim hansıdır? Necə? Riyaziyyat müəllim. Ən çox sevdiyin fən hansıdır? Riyaziyyat fənini. Gələcəkdə kim olmaq istəyirsən? Vəkil olmaq istəyirsən. Çox gözəl. Biz də sənə bu yolda uğurlar arzu edirik. Hər zaman uğurların bol olsun. Nənə də istəyirsə xeyir dua versin həvəsinə. Allah.